Bu yaxınlarda İranın hansısa əyalət mollası ağzını açıb Azərbaycana qarşı iftiralar uyduranda biz buna fikir vermədik. Bu sözləri Prezident İlham Əliyev bugün Cəbrayıl rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə bildirib. Əfsuslar olsun ki, sonradan rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlamışlar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib, gözlərini açsınlar, görsünlər. Bunlar İsraili burada harda görüblər? Burada bir adam da yaşamır. Burada bir binada yoxdur, sübutlar var, yoxdur. Sübutlar yoxdursa, hər kəs gərək dediyi sözlərə görə cavabdehlik daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsasız iftira uydursun. Biz xoş niyyət göstəririk. Amma o demək deyil ki, biz özümüzə qarşı əsasız ittihamları qəbul edəcəyik. Mən bunu burada, Cəbrayılda, bax burada, Araz çayının kənarında deyirəm. Azərbaycan xalqına və bütün dünyaya bizə qarşı əsasız ittihamlar cavabsız qalmayacaq deyə Prezident İlham Əliyev əlavə edib.